Dəhəli vətənlər. Sonra da deyirsiz ki, bu faşə mehribanı, Petro İlhamı söyməyin. Necə söyməyim, baxın. Hə? Şəhid anası intihar elir. Bu bilirsiz, bu artıq bir faciə deməkdir. Evləx rayonundan olan bizim şəhidimiz Əvəz Paşevin anası Günlas xanım dünən yaşadığı evdə özünü asaraq, həyatda özünü asaraq intihar elib. Bu bilirsiz nə deməkdir? Bu Azərbaycanın intihar olması deməkdir. Bu gün bu faşə pozğun Mehriban Əliyeva. Petoq İlham Əliyev. Ailəsi faişə bu ailə, əgər bu gün bizim şəhidimizin anasına sahib çıxa bilmirsə, biz bu ölkədə isyan baş verməlidir. İsyan başa süz, isyan. Az qəhqəbə Mehriban Əliyeva. Az sənin ağzına verim mən. Sənin sənin o qurmuş bədəninə saldırım mənə. Sənin o qızların, o divaraşıyan qızlarına soxum mən. Eləm çətindir şəhid analarına baxmaq. Anı ağzını ana qoymusan Mehriban Əliyeva. Sən ana dorsan, nə e, sən fahişəsən. Sən divara eşiyənsən. Sən pozğunsan Mehriban Əliyeva. Sən dünyanın 1 nömrəli qəhbəsisənsən. Mehriban Əliyeva. Sənin dünyada qəhbəli üzrə təyin bərabərinin yoxdur sənin. Pətuq İlhan, sənin bığlarını Azərbaycanın qeyrətli kişiləri şəxsinsən səninə. Şəhidimizin baxın Çörpə uşaq var idi, anasına baxırdı. Anası da intihar elədi, qaldı çörpə uşaq başsız. İndi video təqdim eləyəcəm, orada baxın görün siz. Az qəhbə mehriban, nə istəyirsən bu xalqdan, hə? Şəhərdən bu gün ailəsini, anasını, ailəsinə baxa bilmirsizsə, nə buzqıdıb oturmusunuz siz ölkənin başında? Ay Pentok İlham, hə? Mehriban Əliva, addı var əşən yıq katrına. Nə oturmus bu ölkədəsiz?